Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir əsəsdə deyir ki, vallahi la yu'min, vallahi la yu'min. Bax, 2 dəfə and içir. Peyğəmbər sallallahu əleyhi və səlləm əgər bir məsələdə and içirsə, bu məsələnin çox əhəmiyyətli olmağına dəlalət edir. Bir şeyi təkrar-təkrar deyirsə, bu daha da bu şeyin önəmli olduğuna işarədir. Bax, burada ikisi də var. Allahı and olsun ki, deyir iman eləmirib. Allahı and olsun ki, deyir iman eləmirib. 2 dəfə and içir. Mən ya Rasulullah Kim iman eləmir? Ey Allahın Rəsulü, kimdir o? Dərhal səhabələr soruşurlar. Qal Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əlləzi la ya'manu jaruhu və wa'iqahu." Qonşu şərrindən əmin olmayan şəxs. Əgər bir şəxs qonşusu ondan, onun şərrindən ona bir zərər gətirəcəyindən əmin deyilsə, ondan daim narahat, ondan ehtiyatla davranırsa, Peyğəmbər sallallahu əleyhi və səlləm o şəxs haqqında deyir ki: "Vallahi la yu'min." Allah'a and olsun ki o iman etmiyor.